Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsində 2020-ci ildə görülən işlər və qarşıda duran vəzifələrlə bağlı keçirilən iclasda komitə sədri Ramilə Seyidova məruzə edib. Bildirib ki, hesabat dövründə komitə tərəfindən Muxtar Respublikada ailə, qadın və uşaqların hüquqlarının qorunması, həmçinin qəbul edilən dövlət proqramlarından irəli gələn vəzifələrin icrası diqqətdə saxlanılıb. Beynəlxalq günlər, yubileylər münasibətilə tədbirlər, konfranslar, müsabiqələr, monitorinqlər, ekskursiyalar, sərgi satışlar təşkil olunub. Bundan əlavə aidiyyət orqanlarda Muxtar Respublikada yaşayan ailələr, qadınlar və uşaqlar haqqında statistik məlumatlar alınaraq toplanıb, komitədə yaradılan bazaya əlavə edilib və müqayisəli təhlil aparılıb. Avropa İttifaqının maliyyələşdirdiyi və BMT İnkişaf Proqramının icra etdiyi dayanıqlı inkişaf məqsədlərinin gender xəssaslıq icrasında vətəndaş cəmiyyətinin rolunun artırılması layihəsi çərçivəsində həyata keçirilən qadınların dayanıqlı inkişaf üçün səlahiyyətləndirilməsi layihəsinin yekun konfransında 24 qadının 1017 manat dəyərində 327 əliş və istehsal etdiyi məhsulları satılaraq məbləği qadınlara ödənilib. Ümumilikdə hesabat dövrü ərzində 53 istedadlı və ailə təsərrüfatçısı olan qadının 1590 manat dəyərində 840 əlişi və ailə təsərrüfatı məhsulları satılıb. Müvafiq layihənin davamlı olaraq Naxçıvan Muxtar Respublikasında COVID-19 təsirinə məruz qalmış qadınlara iqtisadi dəstək layihəsinin icrası ilə əlaqədar seminarlar keçirilib. Seminarların sonunda 39 qadına ümumilikdə 25550 manat dəyərində vəsait Azərbaycan Mikromaliyyə Assosiasiyası və layihə təşkilatları tərəfindən bağlanılan müqavilələr təqdim olunub. Verilən sərmayə kapitalının 72% ailə təsərrüfatının 28% isə dərzilik, bərbərlik, xalçaçılıq, rəssamlıq, zərgərlik və psixoloji xidmət sahələrinin genişləndirilməsinə və ya qurulmasına yönləndirilib. Layihə çərçivəsində keçirilən virtual sahibkarlar yarmarkasında Muxtar Respublikadan olan qadınların da əl işlərinin yer alması təşkil olunub. Yarmarkada 32 istedadlı və ailə təsərrüfatçısı qadın 842 əl işi və ailə təsərrüfatı məhsula çıxarılıb. Bildirilib ki, sözü gedən dövrdə 60 uşaq məktəbə qədər məktəb, məktəbdən kənar, təlim, tərbiyə və müalicə reabilitasiya müəssisələrinə yönləndirilib. 12 uşaq müəssisəsində və valideyn himayəsindən məhrum olan 22 uşağın yaşadığı evdə monitorinq keçirilib. Naxçıvan Muxtar Respublikasında uşaq hüquqlarının həyata keçirilməsinə dair elektron məlumat bankının təşkili və aparılması qaydasına uyğun olaraq aidiyyət orqanlar tərəfindən cari ilin ötən dövrü ərzində 8403 uşaq haqqında fərdi məlumatlar daxil edilib. 1 iyun uşaqları beynəlxalq müdafiə günü ilə əlaqədar komitə tərəfindən az təminatlı valideynlərini itirmiş və valideyn himayəsindən məhrum, tək valideynli və sağlamlıq imkanları məhdud 37 uşağın yaşadığı evlərdə və uşaq müəssisəsində görüşlər keçirilib, ailəyə ərzaq payı, uşaqlara ehtiyaclarına uyğun geyim dəstləri və bayram hədiyyəsi verilib. Ailə İnstitutunun gənclər arasında möhkəmləndirilməsi, qadınların hüquqi biliklərinin artırılması, sağlamlığının qorunması, yeni nəslin sağlam doğulması və böyüməsi məqsədi ilə reproduktiv tədbirlərin keçirilməsi də diqqətdə saxlanılıb. Sonra məruzə ətrafında çıxışlar dinlənilib, kollegiya iclasının qərarı qəbul olunub. Mədinə Rəhimli, Şövkət Kərimli, Ramin Heydər.